Salam hürmetli dinleyiciler. Bugün 21'idir. Bu tarih bütün dünyada olduğu kimi Azerbaycan'da da uşaqların beynəlxalq müdafiəsi günü kimi qeyd edildi. Əsas məqsədi dünya ictimaiyyətinin diqqətini, uşaqların müharibə təhlükəsindən qorunmasına, sağlamlıqlarının müdafiəsinə, onların təhsil və tərbiyəsinin demokratik ənənələr əsasında qurulmasına yönəltməkdə olan bu əlamətdar tarix 1949-cu ildən başlayır. Həmin il qadınların Beynəlxalq Demokratik Federasiyasının Moskvada keçirilən növbəti sesiyasında 1 iyunun uşaqları Beynəlxalq Müdafiə Günü kimi qeyd edilməsi qərarı alınır və o vaxtdan hər il geniş qeyd edilir. Bu günü Uşaq Bayramı da adlandırırlar. Biz də bu bayram münasibəti ilə istər Respublikamızda, istərsə də bütün dünyada yaşayan uşaqları təbrik edir. Onlara məşhur Mahmuda deyildiyi kimi, aydın səma, parlaq günəş və bol-bol sevinc arzulayırıq. Qoy səhərlərimiz atəş səsi ilə deyil, körpə gülüşü ilə açılsın. Körpə gülüşü dünyanın sevinç himninə çevrilsin. Ey dünyanın saadəti, şirin səsli balalar, ömrümüzün, günümüzün təntənəsi balalar. Mən öpürəm ana kimi bugün sizi balalar. Ey göyərçin, al nəğməmi dindiyində çiçək tək, uçub söylə uşaqlara bayramınız mübarək. Qapınızı qızıl günəş hər səhər özü açsın, şöhrətiniz, hünəriniz dərə açsın, dağ açsın, gülüşünüz şən quşların nəğməsinə qarışsın. Ey göyərçin, al nəğməmi dindiyində çiçək tək, uçub söylə uşaqlara bayramınız mübarək. İndi isə 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həzır olunmuş konsert proqramına başlayırıq. Şostakoviç, Şarmanka, ifa edirlər 2-ci sinif şagirdləri Həsənzadə Jasmin və Cavadzadə Fatimə. Faydır 3-cü sinif şagirdi Eyvazov Tunar. Thank you.
Mozart, Sihirli Fleyta Operası'ndan Mahnı, ifa eder 1. sınıf şagirdi Hüseyinov Yunis. Əşrəf Abbasov, Aşıq Sayağı, ifa edir 2-ci sinif şagirdi Zülfüqarov Ayaz, konsertmeyster Əliyeva Leyla. Faydir 2. sınıf şagirdi Məmmədova Məryəm. İfa edir 1. sınıf şagirdi Muhtarova Zeynəb. Rondo ifa edir 5-ci sinif şagirdi Mirzayeva Səltənət. Thank you.
Nəsir Bəyov, oyun, ifa edir birinci sinif şagirdi Sadıqzada Əli Əkbər. Zavodda ifa edir birinci sinif şagirdi Novruzov Anar. Nəsir Bəyov mahnı ifa edir birinci sinif şagirdi Tahirzadə Yaqut. Sanatina ifa edir 3-cü sinif şagirdi Qəmbərova Şəms. Thank you.
İseko Rus mövzusunda variasyalar. İfa edir 2. sinif şagirdi İmam Verdiyev Salman. Marş ifa edir 2. sinif şagirdi Əliyev Rəhim, konsertmeyster Sultanova Məlahət. Mahnısı Şuşanın dağları rəqs edir 2-ci sinif şagirdi Cavadzadə Fatimə. (Gülüyor)